Hoppa, qazımız da burada. Hər vaxtınız xeyir dostlar, Trigin Təsəbbüm kanalına xoş gəlmisiniz. Bu Dalbayab Qaz və mən isə Trigin Təsəbbüm. Şad olduq. Ay, sol lentdən çox şirin görünürük. Valla, babına bax. Nə olsun qazımız çox dalbayabdır, zata çox şirin görsənirik. Təzə sahəyə girdik. Girdik, təzə missiyaları niyə vermirlər bizə? Tak, evin içinə girmək olur. Çox. Tak. Dayan. Baba pasılkadır. Düz mü gəldi biz? Bəlkə başqa yerə keçisi var deyiz. Gerək oran yoxlayardıq sonra. Azata burada giriş var deyib. Çox. Burada qapı var imiş. Hoppa. Gölə düşdü. Bu nə tər gördü? Venesiyadır bura. Nədir? Bura hara? Soska var orada. Butulka var. Bir də şey. Nə qəşəy, nə qəşəy üzür, nə qəşəy üzür. Dünya vezinə deyil, dünya qına deyil. Hara özdük gəldik? Parkdır nədir? Ayda, lap əvvəlki xəritəyə qayıtdıq. Nədir o bağban olan? Deyirəm də tanışdı buralar. Lentimiz hara getdi bu arada? Ayda, lent evdə çıxdı qaldı elə. Heç lentə fikir vermirəm. Nəysə, biz aradan gəldik, yara gedirik. Aha. Vso, gəldi. Yeni missiyalarımız gəldi. Pubun içinə gir. Darts var oyun. Darts oyunun şeyini qır, yumrusunu. Oyuncaq qayıq götür. Bum nədir? Qoca kişi yıxılsın hardansa. Gül versinlər sənə. Sonra stəkan oğurra apar kanala tulla. Və stolun üstünü yığ. Stolun üstünə yığmaq lazımdır. Bıçaq, çəngəl, boşqab, pepper şeydir. Belə. İstiot, kəndirdə şam. Bu şam yemək eləyirik bu pişim. Okey. Uyda, nə zordur? Deməli o karpkanla nəsə eləməliyik biz. Bıraxmayasın məni. Girmişəm yüce, girmişəm. Get. Ha, pub buymuş. Mən elə biləm o alkoqol içkiləri falan içilən pubdur. Pubdan söz gedir. Pub deyə əslində bu kafe kimi bir şeydir. Tak. Bu kişi deyirəm. Bu kişini yıxmalıyıq biz. Kanala abunə olmağı və bildirişləri açmağı unutma. Ha, belə olmalıdır elə. Vso, kişini də yıxdıq. 2 dənə missiyanı sarı şey elədik. Həll elədik. Bəlkə bunu da verəsən. Tak, bu nədir? Gül ver. Tak. Nə sən az məndən? Ha, elədiyini eləməliyik. Gülü ver görün mənə. Öpürəm. Öpürəm yetim. Vso, bir dənə də missiya elədik. Bu oyunda ilk dəfədir ki, 2 dənə normal insana rast gəlmiş ki, hansılar ki bizi xətirmə dəymədi, bu 2 dənə gözəl xanımdır. Bilək, qolumu stola çırptım. Siz mən danışanda istərsiniz jestikulyasiya eləyirəm, belə jest falan. Qolumu çırptım, bilək, qolumun küncü dəydi bu stolun küncünə, bilək. Nəysə, hə, keçdi. Bu abişəm, 2 dənə bu xanımı öpürəm ayrıca. Gülü vermək istəyərdim onlara, yəni hətta bağdakı qızıl gülü verərdim. Burasdakı olmaz. Mənə çırptı onu. Gördünüz? Mənə çırptı onu. Yox, çırpmadı. Bəlkə mənə elə gəldi ki, mənə elə çırpdı. Yox. Yox, qaza heç kim çırpmaq istəməz stolu. Ədi, bax, mən sənə sələdim. Stəkan da, bir dənə stəkandır da. Adam deyər, canın sağ olsun, stəkan tək stəkan olsun itən batan.
Dıgırdın mı? Of. Aa, bu pub'ın içine girmeyen üsulu bu karapkaymış. Bula. Bırakmayacak he məni. Aa, qırıl. Aa, qırıl. Ay kişi qırıl. Qırıl. Qırıl deyirəm. Get. De, ala. Aldın mı payını? Buna baxın, burada yeri var. Elə nə oldu, qırdıq hamısını. Tak, biz bunu hara atırıq? Kanala atmalıyıq. Kanal hardadır? Aha. Gəl göt, gəl tap məni buradan, gəl. Nə tər əlimdən alasan, nə bax. Götü yekə girəmiyəsən, bax da şeyin altına. Girəmiyəsən, bax götün yekədir. Yaxşı, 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 yaxşı. Get, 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 fu, fu. Yoxdur orada qaz. Ay Allah. Gəl, qoy mənə başın qarışsın. Gəl gedək. Mən gedirəm oyuncaq qayığı götürməyə. Sən buna bax, ayaqqabısı da yoxdur, çıxardım ayaqqabısını. Ay səni qa. Dananın danadır. Mən o qayığı götürməmiş gedən deyirəm burdan, başa düş, arvad. Başa düş, arvad, qayıq mənim orada. Ayda, qoy bir dən qayığı götürüm, gedirəm. Sən öl, gedirəm, bax. Qayığı götürüb, gedirəm, sən öl. Qayığı götürüb, gedirəm, ay sağ ol. Getmirəm, Allah, ay ya da gedirəm, yaxşı, yaxşı gedirəm, getdim, getdim, bax, getdim. Siz bunları həmişə bura yığıram, bir yerə yığıram. Sonra bir də bunları axtarmayayım. Bir dənə yer tapım. Bir-bir axtarmayayım bunları. Aha. Tak, bu şam belə. Yox, bu istiotdur. Bax, bunun içində istiot var. Bu da pepper, qaldı bilsəm nə şam. Yaxşı, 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 yaxşı. Ə, pivən orada. Uy bilə. İlişdim indi, çıxardım məni. Çıxardın indi məni. Çıxardın, bax indi məni. İlişdim qaldım burada. Çıxardın indi məni siz. Çıxdım hə? Sən öl, çıxdım, özüm çıxdım. Məni siz çıxarmadınız, özüm çıxdım. Ço, gəldi yenə. Mən gəldim az. Sual, mən burada stolun üstündə bunu necə yığım? Hansı stoldan söz gedir vəbşi ümumiyyətlə? Aha. Təxmin eləmişdim, qırdım bunda. Bir dənə stuldu da. Ay, sal. Digə. Davay, karabka doldu, apar. Sən niyə elə yerirsən, amıq? Babasıl olubsan, nə olubsan, niyə adam kimi yerimsən? Bu oyunun bilirsiniz niyə? Çünki burdan yer var imiş keçməyə. Bay baba baba görürsüz burada. Deməli stolumuz budur böyük ehtimal. Çünki nə sürəyimə damıb ki oradadır stol. Odur yəni stolumuz. Belə desə işimiz, işimiz asandır. Sən ha bastı tələdi çıxartdı. Dalıba yox bilə. S**m bilə başını oyna. Bağban verdim sən verirəm sən gözlə. Ala. Əlinə. Spet elədin. Tak, buradakı vilkadı bıçaq. Burada bıçaq. Demək vilka lazımdır bizə. Yəni sən gəl. Da. Ay nə şüvənli işçilər var ya buranın. Şo. Attıq bunu bura stolun üstünə. Şo,
Stol da düz qoş elədik. Bir dənə də əlavə missiyamız nədir? Deyir vedrəni o dalbayab kişinin başına at. Ha. Var idi vedrə. Başa düşdüm. Biz buralarda kanal yoxdursa, ürəyimə damıb ki, böyük ehtimal 90% sənin stəkanına su. Mən müştəriyəm, müştərini kafeyə buraxmaq lazımdır. Takuje təxmin elədim deyəsən, nə eləmək lazımdır? Tak, burlu çöldəki kişidir yəqin ki. O sıfatına baxanda elə deyir bilə, buna bax elə burlu bilə. Ha. Mahmud. Şəbəstun. Pomidor. Şəbəstun əlində qalmışıq. Aha. Poxa düşdümü? Tak, biz təxmin eləyirəm. Deyəsən oradakı pomidorların hamısını şey eləmək lazımdır. Çıxarmaq lazımdır. Bəlkə kişi gəlsin orada şey eləsin. O qutunun içinə pomidor qoysun. Qutunun içinə pomidor qoyanda da şey olacaq. Deş nə? Başına biz orada vedrə salacaq. Və salam. Ay bilə. Ay bilə, ay bilə, ay bilə, ay bilə, ay bilə, ay bilə, ay bilə. Of, nə pis aldı, nə pis aldı. Get, qırıl. Qırıl. Yeri get işinlə gücünə. Qaz yoxdur stolun altında. Aa, nə pis oldu, tapanmadı. Of, nə qoydum, of, nə qoydum. Götə pomidor olub. Su olan haransa tapmalıyıq. O zaman da belə yeriyək ki, birdən arasa dəyib qırarıq. Təzəcən stəkanı aparırsan, aparırsan, yarı yolda qırırsan. Blə, havalanaram. Yadınızdadır bir dənə balaca şey var, su quyusu. Bəlkə su quyusunu atmaq lazımdır. Yəni, başqa ağzı açıq. Hə, düz gəldim. İndi gözləyin, baxın. Zor. Mən zoram, mən voram, mən qazam. Bu missiyanı da burada bitirdik. Bu bölüm də burada bitdi. Bu dəfə də pubun içinə qoyduq, dostlar. Növbəti videonu gözləyirsiniz. Sən bir dənə atdan, bir dənə like atın. Bir dənə şərtdən, komentdən, zaten bir şeydən atın ora. Mah, o möhtəşəm olur.